Kubat'ta da açın magazinimiz. Sıkıntı ne var kardeş? Amende bir muat diye. Biz 10 çöp aldım her sizde aslında o da verelim. Her şeyimiz var. 20 kapıyı veririm ya. Mene kapım yok. Kazarmadan ne yaptım? 44 günlük vətən müharibəsindən sonra işğaldan azad edilmiş Qubadlı rayonunda ilk ərzəq mağazası fəaliyyətə başlayıb. Əskərlərimizin bu mağazadan olan kadrları sosial şəbəkələrdə yayılıb. Qubadlı da açın mağazinimiz. Sıkıntınız nə var kardeş? Aməndə bir muat deyir. Biz 10 çox aldım hər sizdə aslında orada verərəm. Hər şeyimiz var. 20 qəpi verirəm. Mənə qəpi yoxdur. Kazarmadan nə yaptım? Bu attı market.